işlerimizde. Necə yalnız? Elin ayağına! Elin ayağına! Elin ayağına! Elin ayağına! Elin ayağına! Elin ayağına! Telegram telleri geldi. Çok emsal. Elin ayağı adalet. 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 Mahkeme sustu, sen susma. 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 Günləri apellyasiya şikayətimiz üzrə baxış hazırlıq iclası idi. Biz apellyasiya şikayətimizdə öz vəsadətimizi qeyd etmişdik ki, məhkəmə apellyasiya şikayətimizə qismən istintaqla baxsın, lakin məhkəmə buna heç münasibətimizi soruşmadı. Sadəcə olaraq bizim yazılı şikayətimizdə bu qeyd olunmuşdu deyən dövlət ittihamçısının fikrini soruşdu, o da məhkəmə bəli etiraz elədi ki, təmin olunmasın. Ona görə də məhkəmə tez bazar bizim bu vəsadətimizin təmin olunmaması və məhkəmə iclasının 8 yanvara təyin olunması barədə qərar verdi. Ümumiyyətlə, apellyasiya məhkəməsi elə bil ki, tez tələsi bu işə o qədər münasibət bildirir ki, heç bizə digər tərəfin apellyasiya şikayətini də göndərməyib. Məlumat, nə də bizim şikayətimiz onlara göndərməyib. Rəsmi bizə heç zərər çəkmişə bildiriş gəlmədi məhkəmə vaxtı barədə. Özümüzü zəng eləyib öyrənmişik. İndi də işlər çox idi deyə ümumiyyətlə heç ilkin etapda verəcəyimiz vəsaitlərə qulaq asmadan həkim gəldi, kim gəlmədi, qeydiyyat aparıb tez otağa və proses plan vaxtı təyin. Hansı vəsadətlər idi Sevinç xanım? Hazır müəllim dediyi kimi. Məhkəmə tərəfindən apellyasiya şikayətimizin qismən istintaqla aparılması. Bu da o demək ki, biz əsas istəyimiz o idi ki, iş üzrə tibbi ekspertiza rəy verən ekspertlər gəlib məhkəmədə dindirilsin. Çünki bizim onlarla bağlı çox saylı suallarımız var və iş üzrə bir sıra məqamlar aydınlaşdırılmalı, həqiqət üzə çıxması üçün mütləq həmin şəxslər məhkəməyə dəvət olunmalı idi. Biz bu vəsadəti Səvail Məhkəməsində də qaldırmışdıq, təəssüf ki, orada da təmin olunmamışdı və eyni qədər burada da məhkəmə həmin vəsadəti təmin eləmişdi. Ona görə biz hal-hazırda bu gün Sevgi xanımı imzalatdırdıq, yenidən cinayət işinin başlanması barədə ayrıca ərizə ilə bu gün ilə Bakı Şəhər Prokurorluğuna müraciət edəcəyik ki, orada həmin ərizəyə mütəxəssis rəyi kimi Vüqar Məmmədovun ekspertin olunur ki, Elina Hacıyeva diaqnoz düzgün qoyulmayıb, müalicə lazımi şəraitdə aparılmayıb. Yəni, onun belə deyək, gəldiyi nəticələrdir. Və bununla bağlı yenidən cinayət işinin başlanması barədə yeni ərizə ilə bugün müraciət eləyəcəyik. Və orada baxılmaq istəyirik ki, məsuliyyət ümumiyyətlə araşdırmalıdır. Həm Elina Hacıyevanı müalicə etmiş həkimlər, həm direktordan başqa onun müavinləri, hansı ki onların da vəzifəsinə ilkin təcili tibbi yardımın aparılması idi və yaxud Elinaya dair olan o qısınamaların əvvəlcədən onun qarşısına alınması üçün öz vəzifə səlahiyyətlərini yerinə yetirmək idilər. Sonra yenə deyirik, orada çox maraqlıdır, ona biz nə qədər vəsitət verdik, baxılmadı. Burada polis nəfərləri olub, amma xeyli müddət ərzində onlar da olub. Yəni, bu istintaq materialları da müəyyən olur ki, uzun müddət polis nəfərləri orada olur, amma təcili tibbi yardım çağırılmır. Yəni, bu məsələlərə bu işin çərçivəsində baxılmadı.
əsas doğrusu hansısa bir su qərar da çıxarılmadı və onunla da əsaslandırdı ki, əgər digər şəxslərə dair hansısa bir probleminiz varsa, gedin ayrıca ərizə ilə müraciət edin. Biz də ona görə həm bu proseslər içində vəsaitlər verirdik, amma o ki, baxılmadı, biz artıq bir gün cinayət işinin başlanması barədə ərizə ilə bugün müraciət edirik. Təşəkkür edirik. Yox, sən yaxşısın. Prokurorluğa müraciət eləmişik ki, bir daha bu məsələyə qayıdaq. Biz məhkəmədə bunu dəfələrlə vurğuluyuruq, vəsadət qaldırırıq ki, xüsusi qərarda çıxarılsın, göndərilsin. Amma xüsusi qərar məsələsini məhkəmələr təmin eləmirlər. Ona görə biz bu məsələyə bir də prokurorluq səviyyəsində qayıdılması üçün ayrıca ərizə ilə müraciət edirik ki, sabah heç kim deməsin ki, bizə müraciət olunmur. Əslində bu ilkin istintaqda bu məsələlər araşdırılmalı idi, amma onlar bunu araşdırmadılar. İndi biz bir də bunun üstünə qayıdırıq. Ha, kompensasiya tələbi var idi. Onunla bağlı indi apellyasiya məhkəməsində qaldırdığımız belə deyək, apellyasiya şikayətində onu da qoymuşuq. Kompensasiyanın daha yüksək məbləğdə olması və həm də ən əsası Təhsil Nazirliyindən tutulması. Yəni onu indi 8 yanvarda biləcək ki, ona məhkəmə nə qiymət verdi. Çox sağ olun. Dirsinlər. Qanunvericiliyi yəni belə deyək də sırf istənilən hüquqşünas da bilir. Qanunverici açıq və net şəkildə yazır ki, işçinin törətdiyi qanun pozuntusuna görə işə götürən cavabdehdir. Yəni, məhkəmənin o nəticəyə gəlməsi ki, Təhsil Nazirliyi mülki iddia çıxması və heç bir təzimat ödəməməlidir, bu açıq aydın Təhsil Nazirliyini belə deyək də suni şəkildə məsuliyyətdən kənarda qoyulmasıdır. Yəni, bu onlarla qətnamələr, onlarla həm mülki işdə baxılıb qətnamələr olub, onlarla hökm var ki, hər hansı bir talım təşkilatlardır, istehsalat birlikləridir, şirkətlərdir, dövlət orqanlarıdır. Onlarla işlər var ki, işçiləri hansı ki, əsasən də bu ilə 314.2-ci səhlənkarlıqla bağlı maddə ilə onlarla məhkəmə qərarları var ki, məhz işə götürənin üzərinə məsuliyyət qoyulub, maddi məsuliyyət. Amma burada məhkəmə deyir ki, ümumiyyətlə Təhsil Nazirinin bura aidiyyəti yoxdur. Bu necə ola bilər? Yəni, tam absurdlu süni şəkildə belə görsənir ki, sadəcə məsuliyyətdən yayındırmağa gedir. Açıq aydın belə qanun pozuntusudur. Yəni, bununla bağlı bərqərar olunmuş məhkəmə təcrübəsi var da. Yəni, bizim istədiyimiz yeni bir know-how bir şey deyil. Bizim istədiyimiz bərqərar olunmuş məhkəmə təcrübəsidir və nümunə üçün çoxsaylı qətnamələr də təqdim eləmişik ki, necə olur? Digər işlərdə işə götürənin vurduğu ziyana görə iş yeri məsuliyyətə cəlb olunursa, söhbət mülki məsuliyyətdən gedir, yəni kompensasiya cərimə olunması, kompensasiya təmin olunması. Amma bu məsələdə fərqli yanaşma göstərir məhkəmə. Ümumiyyətlə, başqa təcrübəyə baxsaq, Thank you.